Yəni bizdə Mərkəzi Bankın siyasəti çox mühafizəkar və faiz dərəcələrini yüksək tutub. Yəni kredit bu həmişə bilirik ki, investisiya ilə faiz dərəcəsi arasında tərs bir əlaqə var. İkincisi manatın bu məzənnəsidir və bir də manatın məzənnəsi güclü olduqca ölkədə yəni yerli məhsulların rəqabət qabiliyyəti aşağı düşür. Və yerli məhsulların rəqabət qabiliyyəti aşağı düşəndə investorun gözlədiyi gəlirlər də aşağı düşür və ölkənin ixracı, yəni idxala nisbətən rəqabətini itirir və üçüncü ölkədən kapital axınıdır. Yəni bir kapital axının qarşısını alacaq elementlərdir maliyyə axını. Amma baxın eyni zamanda fiksə edilmiş məzənnə rejimi imkan vermir ki, yəni bu yəni makroiqtisadi nəzərlər əsasən eyni zamanda həm maliyyə axınlarını nəzarət edəsiniz, həm də faiz dərəcəsini aşağı salasınız. Yəni bunları eyni zamanda idarə etməyə imkan vermir. Yəni mən hesab edirəm ki, məsələn bu bir faktordur. Digər təbii ki, faktor burada müstəqil məhkəmələrdir və bütün investorlar istər yerli, istər xarici hüquqların qorunması, sahibkarların hüquqlarının qorunması, mülkiyyət hüquqlarının qorunması və başqa bir məsələ nağd axınına nəzarət edilməsi və dayanıqlı vergi siyasəti və hamıya eyni tətbiq olunan vergi siyasəti və eyni zamanda məsələn bu təbii ki burada onlar yoxdur, o cümlədən məmur biznesi yoxdur. Məsəl üçün, çünki məmur biznesi özünə avantaj yaratmaqla digərlərini sıxışdırıb çıxarmaq effekti var. Eyni zamanda burada dövlətin hansı biznes sahələrdə özəl bizneslərə girib girməməsi, burada sıxışdırma effekti yaratmaması yoxdur. Məsələn, dövlət şirkətləri otelçilik, məktəbçilik, təhsil, deyək ki, uşaq bağçasından tutmuş ali məktəbə qədər dövlət şirkətləri yaradır. Sanatoriyalar, otel, kənd təsərrüfatı, dəyirman və s. müxtəlif müəssisələr hansı qırlarda özəl sektorlar fəaliyyət göstərməlidir. Onlara yəni girişməklə hansı ki onlar onsuz da dövlət şirkətləri xərclərini düşünmürlər və xərclərini düşünən investorları səmərəli fəaliyyəti mümkünsüz edirlər.